oğlu bir bura baksanız. Bura kimsə baxacaq, yoxsa yox? Bayaqdan yığışmışdılar bura. Bayaqdan hamısı burada qapının ağzındaydı. İndi çəkildilər o üzə. Gizlənirlər. Bak izlenecekler de, çünkü tələb eləyir yaxın, ona göre. Qaçqınların ve məcburi köçkünlərin işleri üzrə Dövlət Komitəsi karşısında toplanmış vətəndaşlar kanalımıza müsahibə vererek şikayetlerini dilə getiriblər. Onların sözlerine göre məcburi köçkün oldukları torpaqların işğaldan azad olunmasını səbəb getirerek onlara ev verilmir. Lakin vətəndaşlar geri dönəcəyi günə qədər necə və harda yaşayacakları problemi ilə üz-üzə qaldıqlarını bildirirlər. Təfərrüatlar video reportajda. Mən Məlimova Gülxar Yusif kızı Ağdam rayon Evazxan Bəyli kəndindən keçmiş məcburi köçkünəm. 3 övladım var. Bir oğlan, 2 kız. Oğlum hal-hazırda Kəlbəcərdə hərbi xidmətdədir. Yəni əskərlik xidmətindədir. 2 kızımdır, bir oğlumdur. 7 illərdir ki, uca böyük uşaqlardılar da. Özüm tək başına baxmışam. Özü də kirayələrdə. Dəfələrlə 2018-ci ildən mənə başa saldılar qonşu ki, yəni ev verilə bilər də sənə, ged üstünə düş. 2018-ci ildə Mehriban xanımın da qəbuluna getmişəm, burada gəlmişəm, dəfələrlə qəbullarda olmuşam, bilmirəm kimlərdir, güya qəbul adı altında qəbul edirlər. Valla ortada heç nə yoxdur. Mənim gücüm çatmır, mən fəhli işləyirəm. Mənim, nətər deyirlər, mən valla imkan eləyim, mən əynimə bir kutka ala bilmirəm. Mənim balalarıma baxa bilmirəm, mən yəni kiralarda çatdıra bilmirəm də. Fəhli işləyirəm, mən MBSX-ində o kişi işində işləyirəm. Mən dəfələrlə gəlmişəm, xahiş edirəm, bir dənə sığınacaq verin mənə. İndi də bu il veriləcəkdi, güya bu il növbədə idi, güya bizə bir il ev veriləcəkdi. Bu ildə şükür, əlhəmdülillah bugünkü günümüzə gözəl igid oğlanlarımız, qəhrəman oğullarımız, Allah şəhidlərimizə də rəhmət eləsin, dönə-dönə Allah qazilərimizə can sağlı versin. Götdülər, aldılar, sağ olsun, Allah var eləsin hamısını. İndi də deyirlər ki, güya bu il veriləsidir, indi də deyirlər, gözdə ev sığınacaq yoxdur, bizim əlimizdə olan heç bir şey yoxdur. Gözləyin Ağdamda nə vaxt evlər tikiləcək, ha vaxt Ağdama qayıdacaq, orada sizə ev veriləcək. Mən bundan sonra, mən neçə il, bir il alınıbdır torpaq, bir ildə mən bir nətər deyim, Ağdam sakini kimi, mən hələ bir dəfə gedib öz yurdumu görə bilməmişim. Bundan sonra neçə il mən gözləyib, neçə il mən kirayə verməliyim? Mənim ən aşağı kirayə verdiyim 150-170 manat olur, ən aşağı. 200-280 manat mən kirayə qalıram. Qızlarım da ki, işləmir, bu dəqiqə özünüz bilirsiniz, narkotikanın baş alıb gedən vaxtıdır, öz başınalığın baş alıb gedən. Etibar eləyə bilmirəm, qorxuram, uşağımı güvənib hər yeri işə qoya bilmirəm. Özüm tək işləyirəm, tək başıma da çatdıra bilmirəm. Mən xahiş eləyirəm. Niyə görə? Mən sığınacaq vermək üçün mən gedib prezident aparatının qabanda özümə neft mi deməliyim, benzin mi tökü yandırmalıyam ki, bizə baxsınlar, bizə də nəzər eləsinlər. Mən 30 ildir Ağdam alınandan bəri mən kirayələrdəyim. Mən özüm tək ana statusum var, tək anayım. Mənim uşağıma çörək pulu verməyibdilər ki, sənin yoldaşın yerli olubdur, qaşqın olmayıbdır. Dəxli nədir? Mən 30 ildir mən o uşaqlarımı zülümlərlə saxlamışam. Yeri gəlib fəaliyyət işləmişəm. Bu pandemiya dövründə mən işləyə bilmədim. Qorum qoşum alçıyarak gətirdi, verdi. Mən budur, oğlum əskərə gedəndən, 7 ayda oğlum əskərliyə gedibdir. Valla mən çatdıra bilmirəm, mənim gücüm çatmır, mən kasıb adamam. Yarası bir yardım pulu verilmir. Heç bir şey verilmir xanım, mənə heç bir dənə verdikləri mənim özümə çörək pulu verirlər, uşağıma vermirlər, deyirlər ki, ataları yerli olubdur, qaşqın olmayıbdır. Bir dənə mənim özünə 60 manat pul verirlər, o 60 manatda gəlirlər ki, yaşat fondundan 5 manat çıxıldı, neyinə çıxılsın. Yeri gəlib mənim özümdə belə ayrı mənə verməsin, quran haqqı. Gedib qan bankında gedib qan da vermişəm, ondan sonra heç bir qarşılıqsız, yəni mənim özüm də əlimdə imkan olsa mən də kömək eləyəm. Amma mənə bir dənə sığınacaq verin, xahiş eləyirəm. Yuxarıda oturanlar, prezidentimizdən, Mehriban xanımdan, xahiş eləyirəm, buna kim... Neçə evladınızdan kirayədir? 2 qızım var, 1 oğlum. Oğlum əskərlikdədir, indi 2 qızımla qalıram. Valla, inansız, mən ev kirasını çatdıra bilmirəm, uca çökmüşəm mən. Devlet deyir, maaş qalxır, maaş qalxır. Necə maaş qalxır? Onun mənə nə adiyyatı var ki? Mənə maaş verirmi dövlət? Vermir. Qaçqınam, illərdir mən kirayə yaşayıram. Bir dənə dövlət idarəsi, bir dəfə qaçqın.com çağırıb bir dənə sənədləşdirmə aparmayıbdır ki, ay xanım, sən kirayə yaşayırsan, sənin kirayə pulun dövlət tərəfindən ödənir. Hər yerdən də eşidirəm, bütün qolun qonşuda deyirlər. Deyirlər ki, bacı, filan kəsin məsəl üçün qaçqındır, amma qaçqın.com kirayə pulsunu verir. Mənə niyə verilmir?
Bəs mən niyə? Mən 3 dənə yetimi deyəcəm, vallahi imkanım çatmır. Billahi imkanım çatmır. Qurana and olsun ki, mənim imkanım, həqiqətən mənim imkanım çatmır. Yəni belə şey olmaz. Dəfələrlə gəlmişəm, burada qəbul olmuşam. Deyirlər, get. Get, xəbər eləyəcək. Mən göndəriblər Binəqədi rayon icra hakimiyyətinə. Binəqədi rayon icra hakimiyyəti mənə deyir ki, ay xanım, səni bura niyə göndərirlər ki? Bizdən deyir, bizdə haradasa yataqxana mı, harasa boşalanda, qaçqınlara evlər veriləndə, bizə oradan əmir gəlir ki, bu bina yıxılmalıdır, bu bina ləğv olunmalıdır. Uca biz ora heç kimi köçürə bilmirik. Hər şey öz əllərində, niyə özləri eləmirlər? Qaşınqon mənim, bacı dəfələrlə, bax bu deyir ha, telefonumda. Dedilər ki, qaçqın koma gedib, orada məktub yazarsan. Gəldim qaçqın koma məktub yazdım. Sonra dedilər ki, onlayn. Məktuba cavab gəlib, ora, əvvəl kirayə qaldım. Gündə mən bir ev dəyişirəm. Sonra da xəbər gəldi ki, indi də güya ki, sığınacaq yoxdur. Sığınacaq verilməməlidir bizə. Mən ha vaxt Ağdama gedəcəm, orada evim hazır olacaq. Mən onda ev sahibi olacam. Və yazıq deyiləm, mən insan deyiləm, mənim uşağım əski. O burada olanda mənim elə çətinliyim olmurdu. Oğlan uşağıdır, fəhlə işləyirdi, ona buna köməyə gedirdi, 5-10 maddə atırırdı. Yəni, evə köməyi var idi də, mən də işləsəm, ən azından kirapılımızı verə bilirdik, imkanımız satandan. Yəni, biz yaxşı dolanırdı. Burada mənə deyirlər ki, boy, sən deyir, müharibədən sonra deyirsən, qəbulda olmusan. Deyirəm, qardaşım, mən müharibədən sonra qəbulda olmağa ehtiyac yoxdur. Müharibədən sonra mən 3 dəfə gəlmişəm bura. Üçündə də deyirdilər ki, burada şey, nə? Pandemiyadan dolayı qəbul yoxdur, gedin ancaq onlayn. Onlaynı mənə başım çıxmır, mən savadsız adamam, telefon işlətməklə deyil ki. Bax, indi bayaqlarım elə onu dedilər, dedilər Nazirlər Kabineti qəbulu dayandırıb. Bura baxan var, bir dəqiqə baxa bilərsiniz. Ünvana göndərilibdir, telefonumda da var həmin məktub. Mənim məktubuma cavab gəlib ki, Ağdam rayonuna torpaqlarımız alındığına görə Ağdam rayonuna nə vaxt gedəcəksiniz, sizə orada evlər tikilir, nə bilim nə olur. Mən neçə il gözləməliyəm Ağdam rayonuna getmək üçün, bir dənə mənim başa salsınlar. Arxeyli gedəcəkdir, yenə özləmələ, öz işlərin məşğul olur. İnanırsınız, siz 6 aya yaxındır ki, mən gətirdim bura məktub verdim. Getdim, mən bura məktubu verəndə dedim ki, mənim 600 manat ev yəsinə borcum var, məni evdən çıxardırlar. Dedilər ki, 2 həftəyə xəbər gələcək. Mən o evdən, ev yəsi məni çıxartdı, atdı küçüyə. Dedi, get özünə ev tap, mənim evimin pulunu verə bilmirsənsə, mən evdən, başqasını gətirərəm, dularvadam dedi. Başqasını gətirib evimdə saxlayaram, mənim ev kiramı vaxtında ödəyər. Da məcbur idim. Məcburən tələm tələsik bir getdim, indi bu dəqiqə hazırdakı qaldığım evi tapdım, ana, yığışdım içinə. İndi də ayrı mənə verməsin. 2 gün keçib orada mən çıxmağımdan 2 gün sonra məktub gəlibdi ki, siz Ağdama nə vaxt gedəsiniz? Və heç olmasa mənə bir yardım, bir əl tutun, mən boğuluram, uca mən Allah haqqına boğuluram. Belə şey olmaz. Qarabağ əlliyəm, Çernobıl əlliyəm. Keçən dəfə APA TV gəldi, çəkdi. Gülüm çəymişəm, özüm xəstə dərmanla yaşayan adam. Hər gün alladılar. 87-ci ildən bəri məni alladılar. Şuşadan bəri, Şuşada da alladılar. Çernobıl 87-ci də gəlmişəm. Alladılar. Mənim istəyim elə ki, padvalda yaşayıram. Onda yəsi var. Şuşa alınıb deyib mənim padvalımı verginən. İndi evimi istəyirəm, vermir. Yalanla gündə bir bəhanə ilə gəlib gəlmədə xəstə adam, gəlib gələ bilmirəm. Bəli, gəlib gedirəm. Həmişə alladılar. Evini sağlat edirsən. Özünü çıxarıyor. Siz də şikayətə gəlmişsiniz. Xocalıdan aldım. Siz də gəlib gedirsiniz. Evim yandı qısa qapanmadan, saldatın yanına getmişdim. Bizə qonşular zəng elədi ki, eviniz yandı. Dedim, yandı, cəhənnəmə yansın. Da, nə, balam odun yalovun içindədir. İndi ona görə müraciət eləmişəm, mənə Xankəndin görkəzirlər. Mənim doğulum dedi ki, gedirəm Xankəndinə. Oradan qabağıma bir adam çıxsın, mən beşimi boşaldım. Belə, mən 27 ildir bir balaca otaqda qalırdım. Üçə nəvələrim böyüyüb, 5 nəfəri sığışmırıb. Kiralarda qalmışam. Qəbul eləyən var mı burada sizdə? Gəl öndə. 50 yerdə yazdım. Qəbul eləyəndə nə deyir, bilirsinizmi xanım? Qəbul eləyən qəbul eləyir. Sadəcə başının altına bir yastıq qoyur, deyir, get yaxşı yat. Deyirəm, mən gətirdim burada əlimlə qutuyə kağızı saldım məktubumu. Ki, imkanım yoxdur, məni evdən atırlar küçüyə. Gecələrinə olmadı. Məni çıxartdılar, atdılar, başqa bir ev tapdım, yığışdım, qaldım. Məktub yazdım ki, bəs mənim məktubuma cavab gəldi ki, həmin mənə göndərdikləri məktubu, o birisi köhnə adresə göndərdikləri məktubun
Üzünü telefonla, Facebook, Messenger vasitəsilə mənə göndərdilər ki, xanım, siz nə vaxt Ağdama gedəsiz, Ağdamda evlər tikiləcək, onda sizi evlə təmin eləyəcək. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.